Salam hörmətli izləyicilərim. Bugün belə bir naxışın toxunmasını istəyirəm göstərim. Bunu da jiletə, jaketə, svitrə, nəyə istəsəz toxuya bilərsiniz. Mən bunu jaket üçün toxumuşam. Bir tərəfidir. Rezinkanı da bir tərs bir düz toxumuşam. Sapımı da ki 2-2 ilməklərdən olan bir naxışdır. Sapım 100 qramlıq 350 metrəlik bir sapdır. Bunun üçün indi mən qısa formada yığacam milimin üstünə belə. Cüt ilməklərdən rezinka hissəsini toxumuram. Özünüz nə istəsəz o cürdə toxuya bilərsiniz. Mən indi naxışı göstərmək üçün 2-2 yığıram ilməkləri. Üç, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 ilmek yığdım milimin üstüne. 2, 4, 6, 8, 10, 12, 14, 16 ilmek. Şimdi ben buradan birinci ilmeği de toxuyuram, birinci sıra olduğuna göre. Qalan ilməkləri hamısını tərs toxuyuram. Tərs üzdən də bütün ilməkləri yenə tərs toxuyuram. Kənarı da yenə tərs toxudum. İndi düz üzdən bütün ilməkləri düz toxuyuram. İndi tərs üzdən kənarı götürürəm, 2 tərs toxuyuram. İndi buradan bir ilmek götürürəm, 2 ilməkdən sonra. Bu 2 ilməyi düz toxuyuram. Bu götürdüğüm ilmeği bu 2 ilmeğin üstünden geçirdirəm. Sonra yenə 2 tərs toxuyuram. Yenə buradan bir artırma eləyib 2 ilmeği düz toxuyuram.
Bu artırdığım ilmeği üstten keçirdirəm. Yenə 2 tərs toxuyuram. Buradan bir artırma eləyirəm, yenə 2 düz toxuyuram. Bu artırdığım ilmeği yenə üstten keçirdirəm. Yenə 2 tərs toxuyuram. Kənarı da yenə tərs toxudum. İndi burada düz üzdən kənarı götürürəm, toxumuram. Qalan ilməkləri hamısını düz toxuyuram. Kənarda yenə tərs toxudum. İndi tərs üzdən kənar ilməyi götürürəm. Artırmanı burada eləyirəm. Yerlərini dəyişirəm. 2 düz toxuyuram. Bu götürdüyüm, artırdığım ilməni də üstten keçirdirəm bura. Bu 2 ilmənin üstündən. Yenə 2 tərs toxudum. 1 artırdım. 2 düz toxuyuram. Bu artırdığım ilməni yenə üstten keçirdim. Bu 2 ilmənin üstündən bu tərəfə. İlməklərin sayı artmır, əsilmir. Burada yenə 2 tərs. Yenə 1 artırıram. 2 düz toxuyuram. Artırdığım ilməni bu 2 düz ilmənin üstündən keçirdirəm. Yenə 2 tərs. Burada yenə artırdığım 2 düz toxuyuram. Artırdığım ilməni bu 2 düz ilməyin üstündən keçirdirəm. Kənarı da tərs toxuyuram. Belə formada naxış alınır. Bir sıra da toxuyuram. Düz üzdən bütün ilməklər hamısı düz toxunur. Tərslər də, düzlər də hamısını düz toxuyuram. Kənarı da yenə tərs toxudum. Hər dəfə bunların yerini dəyişirik. İndi buradan tərs üzdən birinci sırada necə başlamışdıqsa, burada da elə yenə 2 tərs toxuyuruq. 1 artırma eləyib 2 düzü. Birinci sırada necə başlamışdıqsa, burada yenə formada toxuyuruq. Belə bir naxış alınır. Sağ olun. Gələn videomda görüşənə qədər.